Türkiyə Respublikasının prezidenti cənab Rəcəp Təyip Ərdoğana, Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevə. 31 dekabr Dünya Azərbaycanlılarının Həmrəyliyi Günü münasibəti ilə 27 dekabr 2020-ci il tarixində keçirilən Virtual Vətənəvulluna Azadlıq adlı konfransın qətnaməsi. Hörmətli dövlət başçıları, əvvala sizi Dünya Azərbaycanlılarının Həmrəyliyi Günü və Qarabağda əldə edilmiş LTM qələbə münasibəti ilə ürəkdən təbrik edir. Dünyanın bu ağır pandemiya ilini bizim üçün qələbə zəfər ilinə çevirdiyinizə görə sizlərə və müzəffər Azərbaycan ordusuna dərin təşəkkürümüzü bildiririk. Dünyacı məşhur iş adamı, xeyriyyətçi, mübariz Qurban oğlu Məsimovun beynalaxaq müdafiəsindən qalxmış dünyanın bir çox ölkələrində yaşayan və fəaliyyət göstərən eləcə də müxtəlif ölkələrin vətəndaşları olan AİRARİ Millət və Xalqların nümayəndələri olaraq sizlərə müraciət edirik. Hörmətli dövlət başçıları, cənab prezidentlər. Bu gün artıq 10-cu aydır ki, iftiralarla dolu əsasız ittihamlarla, qınasız yerə həbs edilən və dünyanı bürümüş 2-ci koronavirus COVID-19 pandemiyası qabasına tüğuyan etdiyi bir dövrdə İstanbulun Silivri həbsxanasında xəstə halı ilə Valdenlərindən, evladlarından və ailəsindən qoparlaraq can çəkən, dünyaca məşhur iş adamı, 7 dənizdə və 4 okeanda Türkiyənin və Azərbaycanın bayraqlarını dalğalandıran, xəstələrə, əlillərə, müharibə veteranlarına, sənət adamlarına, xəstə uşaqlara və qapısına gələn kimsənin namid qoymayaraq yardım edən, 40 min işçisi olan, 20 min tələbəyə burs verən Azərbaycana və Türkiyəyə milyardlarla sarmaya qoyan, böyük vergi öhdəçisi, İsveçrə vətəndaşlığından imtina edərək Türkiyə Respublikasının vətəndaşlığını qəbul etmiş almalı şirkətlər qrupunun təsisçisi və prezidenti Mübariz Qurban oğlu Məsimov 2021-ci il yanvar ayının 31-də baş tutacaq növbəti 3-cü məhkəməsində ədalətli qərar çıxarılmasına yardım etməyinizi xahiş edirik. Mibaris Maximus hər zaman deyir. Mən Azərbaycanlıyam və Azərbaycanlı olmaqla qürur duyuram. Azərbaycanın da ən yaxın dostu hər zaman yanında olduğu tək dövlət Türkiyədir. Sentyabrın 27-sindən Ermənlərin növbəti hücumuna qarşı Müzəffər Azərbaycan ordusundan başlanmış olduğu əks əməliyyatlar daha sonra Vətən müharibəsinə çevrildi. 44 gün çəkən bu 2-ci Qarabağ Vətən müharibəsi zamanı Yenə də Azərbaycanın arxasında yeganə və tək dövlət olaraq Türkiyə Respublikası dayandı. Cənab prezident, Ali Baş Komandan İlham Əliyev başçılığı ilə bu müharibə Azərbaycanın qələbəsi ilə başa çatdı və şanlı Azərbaycan ordusu torpaqlarımızı işğaldan azad etdi. Əlbəttə, bu qələbə Azərbaycanın heç də asan başa gəlmədi. Çoxlu sayda əskərlərimiz şəhidlik zirvəsinə qalxdı və yaralanar ağqazlər oldu. Allah şəhidlərimizə rəhmət eləsin. Qazilərimizsə tezliklə sağalsınlar, şəfa tapıb evlərinə, ailələrinə dönsünlər. Ayrı-ayrı hegemon dövlətlər Azərbaycanın qələbəsini və Türkiyə Cumhuriyyətinin dövlət və hökumət rəhbərlərinin Azərbaycanın yanında olmasını həzm edə bilmir. Hər fürsətdən Bu iki dövlətə qarşı irəli sürdükləri əsaslısız ittihamlar hələ də gündəmdədir. Belə bir çətin şəraitdə biz mitinq iştirakçıları Mübariz Mənsimovun həbsdə qalmasını Türkiyə cümhuriyyətinə həm iqtisadi və həm də diplomatik sahədə heç bir dividend gətirməyəcəyini düşünürük. Bu gün Müselman Şərqində mövqelərini möhkəmlətməyə mövqilər nail olsa da digər ölkələrdə Problemlərlə üzləşən belə həssas bir dövrdə və həm də dünyanın pandemiya COVID-19 bəlasının rüzgarlarının Türkiyədən də yan keçmədiyi bu dövrdə Mübariz Məsimov kimi böyük bir iş adamının günahsız yerə həbsdə qaldığı hər gün Türkiyənin və Azərbaycanın düşmənlərinin dərmanına su tökmək kimi bir şeydir. Biz konfrans iştirakçıları eləcə də Türkiyənin və Azərbaycanın vicdanlı media mənsublarına müraciət edərək xahiş edirik. Bu hal yolunda Mübariz Məhsimova dəstək olsunlar. Mübariz Qurbanovlu və eləcə də onun təsis etdiyi Palmalı Şirkətlər Qrupu haqqında sifarişli iftira dolu məqalələr çap etdirən, video şüjetlər hazırlayan Türk və Azərbaycanın kütləvi informasiya vasitələrinin belə şər, böhtan dolu əməllərini qətiyyətlə pisləyir və bu işlə birbaşa məşğul olan mətbuat nümayəndələrini dərəzli olmamağa, öz peşələrini digidalla yanaşmağa çağırırıq. Hörmətli dövlət açcıları, cənab prezidentlər, bütün yuxarıdakıları nəzərə alaraq sizlərdən xahiş edirik ki, siyasi iradənizi ortaya qoyaraq Xeyirsevər iş adamı Mübariz Mənsimovun son məhkəməsində ədalətli qərar çıxararaq azadlığa çıxmasına yardım edəsiniz. Hörmətlə Vətən oğluna azadlıq adlı konfransın iştirakçıları. Zoom proqramı 27-ci -si 12-ci ay 2020 -ci.